Ölkədə aparılan profilaktik tədbirlər çərçivəsində şəhərin müxtəlif rayonlarında, parklarda, yaşayış binalarında mütəmadi olaraq dezinfeksiya işləri aparılır. Elə bulvar idarəsi, bulvar ərazisi də dezinfeksiya olunan ərazilər sırasındadır. Bu ərazi ümumilikdə nə qədərlik bir sahəni əhatə edir, hansı işlər görülür? Ətraflı şəkildə suallarımızı Dəniz Kənarı Bulvar İdarəsinin rəsmisi Rafael Niftəliyev məlumat verəcək. Rafael müəllim, bir daha xoş gördük sizi. Rafael müəllim, öyrənmək istəyərdik ki, ərazi nə qədərli bir sahəni əhatə edir və hansı işlər görülür, hansı vaxtlar arasında? Əvvələ xoş gəlmişsiniz. İkinci, bizim Dəniz Kənarı Bulvar ərazisi 16,5 kilometrdir. Onu da qeyd edeyim ki, bu bulvar, Dəniz Kənarı Bulvar İdarəsi tərəfindən aparılan tədbirlər Nazirlər Kabineti yanında koronavirusa qarşı mübarizə üzrə operativ qərargahın qərar və tapşırıqların yerinə yetirilməsini təmin etmək, icra olunmasını təmin etmək məqsədi ilədir. Bu məqsədlə bugün siz də yəqin şahid oldunuz, bütün ərazi boyu dezinfeksiya işləri səhər saatlarından başlayıb dezinfeksiya işlərinə Dəniz Kənarı Bulvar İdarəsinin bütün texnikası cəlb olunub, iri həcmli tutumlu texnikadan tutmuş bizim digər texnikalara qədər. Siz indi burada şahid olduğunuz kiçik həcmli texnikadır, amma bulvarın digər ərazilərində iri həcmli texnikalardan da istifadə olunur. Bu aparılan tədbirlər, xüsusən dezinfeksiya sahəsində aparılan tədbirlər mütəmadi xarakter alır. Yəni bundan əvvəl də bir neçə də aparılıb, indi də gedir, indən sonra da davamlı olaraq həyata keçiriləcəkdir. Aparılan dezinfeksiya tədbirləri bulvar ərazisini tam əhatə edir. Yəni bulvar ərazisində nə qədər qurğular var, nə qədər digər əmlak istər oturacaq olsun, işıq dirəkləri olsun, müəyyən ərazidəki dipçəklər olsun, ağaclar olsun, kompozisiya, bunu saymaqla mən o vaxt aparmaq istəmirəm. Bütün bunlar hamısı dezinfeksiya ilə əhatə olunur, dezinfeksiya ilə çulğalanır. Ona görə mən hesab edirəm ki, bu tədbirləri biz mütəmadi aparırıq və aparmalıyıq və bu da ümumən insanların sağlamlığı, vətəndaşlarımızın həm koronavirusa qarşı mübarizədə, həm də digər sağlamlığı baxımından çox önəmli əhəmiyyət kəsb edən faktorlardan, amillərdəndir. İstəyərdim ki, bir məsələ haqqında da danışaq. Bilirsiniz ki, xüsusi karantin rejiminin tələblərindən biri o idi ki, 65 yaşdan yuxarı şəxslərin çölə çıxması qadağandır. Belə bir insanları gördükdə Bulvar İdarəsinin mühafizə xidməti hansı işləri görür? Əvvəla onu qeyd edeyim ki, bizdə çalışan insanlardan da 65 yaşdan yuxarı insanlar var. O Nazirlər Kabinetinin o qərargahın yanında yaradılmış qərargahın qərarına uyğun artıq biz onları evlərinə məzuniyyətə göndərmişik, maaşları saxlanılmaqla, əmək haqqları saxlanılmaqla. O ki, qaldı bulvar ərazisində bizim mühafizə əməkdaşları yaxınlaşıb onları bir daha xatırladır. Bir daha xatırladır ki, qərar var 65 yaş və ondan daha yuxarı insanlar, daha riskli insanlardır koronavirus baxımından. Ona görə həmin insanların evdə oturmağını bir daha xatırladır, yada salır. Eyni zamanda bütün bu məsələlərə nəzarət, Daxili İşlər Nazirliyinin müvafiq strukturları tərəfindən həyata keçirilir və bulvar ərazisində fəaliyyət göstərən əməkdaşlara da çatdırılır ki, bəli, burada belə insanlarla bu işlər aparılıb, onlar haqqında məlumat verir. Digər tədbirləri Daxili İşlər Nazirliyinin müvafiq əməkdaşları həyata keçirir. Bəs dezinfeksiya edici məhlulun tərkibi nədən ibarətdir? Dezinfeksiya edici məhlulun tərkibi nədən ibarətdir? Bilirsiniz, bu məhlulun xüsusi, söhbət ondan gəlir ki, bu məhsullar xüsusi məhsullardır. Onlar adətən sanepidem stansiya tərəfindən təklif olunan məhsullardır, onlar tərəfindən alınan məhsullardır, amma həyata keçirən bizim əməkdaşlardır. Çox sağ olun, Rafael müəllim, təşəkkür edirəm, çox sağ olun. Belə mən bir daha fürsətdən istifadə edib qeyd etmək istəyirəm ki, Nazirlər Kabineti yanında operativ qərargah daimi olaraq insanlara çağırış edir ki, ehtiyac yaranmadıqca bayra çıxmasınlar, ona görə ki, artıq insanların bir-birini yoluxdurma faktları da qeydə alınır. Belə, bizdən hələlik bu qədər. Sağ olun.